Fevral 24-də səhər saatlarından Ukrayna və Rusiya hərbi qoşunları arasında başlanan hərbi toqquşma artıq bu saata qədər davam edir. Ukraynanın bir sıra vilayətlərində, o cümlədən Donetsk, Lugansk, Xarkov, Odessa vilayətlərində itkilər artıq qeydə alınıbdır. Bildiyiniz kimi Odessanın hərbi obyektinə atılan raket hücumundan sonra 20-yə yaxın insanın həlak olduğu qeyd olunur. Xarkov vilayətində də vəziyyət çox gərgindir. Orada qarşı-qarşıya toqquşmalar qeydə alınır. Onu da qeyd edək ki, Ukrayna azərbaycanlıların, soydaşlarımızın daha çox yaşadığı ölkələrdən biridir. Bizi daha çox azərbaycanlıların burada məskunlaşan, yaşayan və oxuyan tələbələrin taleyi maraqlandırır. Səfirlik, Azərbaycan-Ukraynadakı səfirliyi artıq soydaşlarımıza müraciət edib və müraciətdə qeyd edilir ki, səfirliyin qaynaq xətti 24 saat işləyir. Hər hansı bir problem olarsa birbaşa qaynaq xəttlə əlaqə saxlaya bilərlər. O cümlədən Azərbaycanın Xarkovdakı fəxri konsulluğu da vətəndaşlara müraciət edir və qaynaq xətt fəaliyyət göstərir. Sözsüz ki, əgər vəziyyət daha da ağırlaşarsa, vətəndaşlarımızın təxliyə olunması məsələsi gündəmə gələcəkdir. Artıq Kiyev meri Vitali Kliçko şəhərdə komenda saatının yaradılmasını elan etdi və bu komenda saati həm də Dinepi şəhərində yaradılıbdır. 22:00-dan 7:00-a qədər artıq vətəndaşların şəhərdə gəzməsi qadağan olunubdur. Hər iki tərəfdə itkilər var, hər iki tərəfdə hərbi texnika itkisi, insan tələfatı var və bu hadisələrin hansı səviyyədə, hansı şəkildə inkişaf edəcəyi proqnozlaşdırmaq çox çətindir. Hər halda bunu zaman göstərəcəkdir. Emil Hüseynli, Kiyev, Real TV üçün.